Ağdaş rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 4 sayılı Şıxlı kənd kitabxanasının müdürü Məmmədova Səbinə. Qəlbi vətən olan şair Sabir Rüstəm Allı 1946-cı il mayın 20-sində Yardımlının Hamarkənd kəndində anadan olub. 1963-cü ildə Yardımlı qəsəbə 10 illik məktəbi bitirib. Sabir Rüstəm Allı Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsində qəbul olunmuş, 1968-ci ildə oranın fəhləbə diplomu ilə bitirmişdir. Əmək fəaliyyətinə tələbəlik illərində başlamış, erkən yaşlarında məşğul olduğu ədəbi fəaliyyət 1967-ci ildən onun əsas peşəsinə çevrilmişdir. 1976-1989-cu illər arasında isə yazıcı nəşriyyatının baş redaktoru olmuş, yüzlərlə elmi, ədəbi tənqidi, publisistik yazı çap etmişdir. İlk kitabı 1970-ci ildə çap edilmişdir. O vaxtdan bəri Azərbaycanda, Türkiyədə, Rusiyada, İsveçdə 20-dən artıq şeir, nəsr, publisistika kitabları nəşr edilmişdir. Kitablara Azərbaycan ədəbi ödüllərinə layiq görülmüş, onun adını bütün Türk dünyasında və keçmiş sovetlər birliyində tanıtmışdır. Ömür kitabı adlı əsəri Azərbaycanda xalqın dili və Türkçilərin duyğularının oyanmasında ciddi rol oynamış, 1988-ci il milli azadlıq hərəkatının mənəvi təməllərindən biri olmuşdur. Tanımaq istəsən, xəbər gözləyirəm, Gəncə qapısı, Sabun ana dili, Qan yaddaşı, Zaman məndən keçir və s. şeir kitablarını, Bütövlü, Gidər günlər, Cavad xan, kimi poemalarını, Bu sənin xalqındır, publisist yazılarından ibarət olan əsərlərini, Atamın ruhu, Tətai ruhu, Böyük tanrı, Ölüm zirvəsi, İbrahim fədaisi, Tsunami romanlarının müəllifi, əsərləri bir çox dünya xalqlarının dillərinə tərcümə olunmuşdur. Zahir Rüstəm Allı 2005-ci ildə Xalq Şairi adına layiq görülmüş, 2022-ci ildə Şöhrət Orderi ilə təltif edilmişdir.